Şagirdlər paltar tikir, taxtalardan müxtəlif əşyalar düzəldirlər, İKT bacarıqlarına inkişaf etdirib, müxtəlif oyunlar oynayırlar. Görüntülər Nəsrəddin Tusi adına Sumqayçayar 12 nömrəli tam orta məktəbdəndir. Təşkil olunan yay məktəbində şagirdlər bilik və bacarıqlarını möhkəmləndiriblər. Yay məktəbinin keçirilməsində məqsəd öyrənilənlərin ümumiləşdirilməsi, eyni zamanda şagirdlərin asudə vaxtlarının səmərəli təşkil edilməsidir. Proqrama uyğun olaraq yay məktəbi 16-30 iyun tarixini əhatə edir. İl boyunca bizim burada keçdiyimiz 3D printerlərdə ya da kompüterlərin iş prinsipinin öyrədilməsi, onlarda müəyyən işlərin görülməsi, yəni sökülüb yığılma işləri görülüb və yay ərzində hava şəraitində nəzərə alaraq hal-hazırda biz uşaqların əqli inkişafının daha da möhkəmlənməsi üçün məntiq oyunları, yəni onları yormadan yay məktəbinə cəlb etmişik. Yay məktəbi tədris zamanı yaranmış boşluğu aradan qaldırmaq üçün alternativ üsuldur. Layihə olduqca uğurlu və faydalıdır. Çalışırıq ki, bütün işləri, taxta işləri uşaqları öyrədək. Dövlətimiz sağ olsun bizə bütün təchizatla, texniki avadanlıqlarla təchiz etmişdi. Şagirdlər tədris ili müddətində qarşılaşdıqları çətinlikləri, proqram mövzularının yerinə yetirilməsi ilə bağlı ortaya çıxmış problemləri aradan qaldıra bilirlər. İkinci pandemiya dövründə bizə təşkil olunan yay məktəbi bizim biliyimizin təkmilləşdirilməsində həqiqətən kömək oldu. Yay məktəbi ərzində biliklərimizi təkmilləşdirəcək və 9-cu sinifə böyük bir uğurla başlayacaq. Bu yay məktəbi bizim pandemiya dövründə yəni geri qaldığımız mövzuların daha da təkmilləşdirilməsi üçün yaradılmışdır. Yəni ki, biz bu yay məktəbi dövründə öz biliklərimizi daha da təkmilləşdiririk. Yay məktəbi bütün ölkə məktəblərini əhatə edir. Şagirdlərin iştirakında könüllülük prinsipi əsas götürülür və məcburiyyət yoxdur. COVID-19 pandemiyası ilə əlaqədar olaraq 2019-2020, 2020-2021-ci illər tədris illər distan təşkil edilmişdi. Bu illər ərzində şagirdlərin təhsilində müəyyən çətinliklər yaranmışdır və bu çətinlikləri aradan qaldırmaq üçün Azərbaycan Respublikası Təhsil Nazirliyinin 16-cı ay 2022-ci il qərarı ilə məktəblərdə yay məktəbləri təşkil olunmuşdur. Yay məktəbində il ərzində keçilən dərslərin təkrarı, maraqlı əyləncəli oyunlar, rəsim, şahmat yarışları təşkil etdiririk. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.